Ukrayna ərazisində davam edən hərbi əməliyyatlarda həlak olmuş soydaşımızın cənazə mərasimindən görüntülər yayımlanıb. Videoda Ukraynanın ərazi bütövlüyünü müdafiə edərkən həyatını itirmiş soydaşımızın Ukrayna dilində oxunan Azərbaycan himninin sədaları altında son mənzilə yola salınması əks olunub. Vida törəninin Ukraynanın paytaxtı Kiyevdə baş tutduğu qeyd olunur. Görüntülər Ukraynanın Telegram kanallarında yayımlanıb. Поклали рідну землю, захищали, стала ти як поле бою, кожен воїн, бав герой.